Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında hərbi maliyyə əməkdaşlığı haqqında sazişə əsasən ötən ildən başlayaraq qardaş ölkədən Naxçıvan Muxtar Respublikasına yeni texnikaların gətirilməsinə başlandı. Tədbirlərin davamı olaraq yeni texnikaların növbəti hissəsi əlahiddə ümumqoşun orduya təhvil verilir. Əlahiddə ümumqoşun orduda hərbi quruculuq, tikinti, inşaat və yol tikintisində istifadə olunması üçün qardaş Türkiyə Respublikasından yeni texnikalar gətirilərək istifadəyə verilir. Gördüyünüz bu texnikalar öz müasirliyi və texniki xüsusiyyətləri ilə seçilir. Bu da quruculuq işlərinin daha keyfiyyətlə və tez bir zamanda aparılmasına şərait yaradacaq. Türkiyə Respublikasında Mercedes-Benz'in təmsilçisi və idxal şirkəti olaraq qurulmuş Coleman Holding şirkətlər qrupu tərəfindən tamamilə Alman avtomobil sənayesi standartlarına uyğun istehsal olunan tikinti texnikaları yüksək keyfiyyəti ilə seçilir. Davamlılığı, yanacağa qənaəti və rahatlığı ilə fərqlənən sement daşıyan, beton nosos, beton qarışdıran və asfalt beton daşıyan maşınlar sürücünün və nəqliyyat vasitələrinin təhlükəsizliyinə önəm verilməklə istehsal olunub. Coleman Holding şirkətlər qrupunun zavodlarında Cənubi Koreya Respublikasının istehsalçısı Junjin şirkəti ilə birgə istehsal olunan beton nosos öz keyfiyyəti ilə fərqlənir. Müasir dizayn və texnologiyalı bu maşınlar əlahiddə ümumqoşun orduda təmir tikinti işlərinin və yol infrastrukturunun yenilənməsinin daha keyfiyyətli aparılmasına imkan yaradacaq. İnşaat sahələrində çətin şərtlər üçün istehsal edilmiş gücü və möhkəmliyi ilə seçilən bu texnikalardan əlavə yol xətləyən maşın və qoşqular da istifadəyə verilib. Türkiyə Respublikasının Agrirosso firması tərəfindən istehsal edilən qoşqular keyfiyyəti və müasirliyi ilə daşınma və yardımcı təsərrüfat işlərini daha da asanlaşdıracaq. Əlahiddə ümumqoşun ordunun təminatına qardaş Türkiyə Respublikasının milli istehsalı olan texnikaların verilməsi hərbi əməkdaşlığın yüksək səviyyədə olmağından xəbər verir.